dövlət kimi artıq tanımasını. Yəqin ki, sizin Bugün Azərbaycanın ən böyük gənclə təşkilatlarından biri olan İrəli İctimai Birliyin təsis edilməsindən 6 il ötür. Bu münasibətlə Beynəlxalq Muğam Mərkəzində tədbir keçirilib. Açılış mərasimində Prezident Administrasiyasının nümayəndələri, millətvəkilləri, nazirlər, dövlət rəsmiləri və gənclə təşkilatlarının fəalları iştirak ediblər. Tədbirdə İrəli İctimai Birliyinin 6 aylıq hesabatı dinlənilib, yeni loqosunun və yeni korporativ üslubunun təqdimat mərasimi olub. İrəli İctimai Birliyin sədri Mirəhsən Seyidov tədbirdə çıxış edərək deyib ki, İrəli təşkilat olaraq 8 il əvvəl Ümumi Respublika Gənclər Hərəkatı kimi yaranıb. Təşkilatın əsas məqsədi gənclərimizin maraqları çərçivəsində olan bütün sahələrdə fəaliyyət göstərmək və həmin gənclərin fərdi inkişaflarına töhfə verməkdən ibarətdir. Gördüyünüz kimi hal-hazırda bizim artıq İrəli.az sayfası yerindən yeni formatda gənclərə lazım ola biləcək və unikal qaydada hazırlanmışdır. Artıq İrəli İctimai Birliyi öz yeni loqosunu dəyişmişdir və yeni brandbook və korporativ üslubda olan unikal təqdimatı həyata keçirəcəkdir. Yeni layihələr barədə danışan Bilic Sədri qeyd edib ki, hazırda gənc jurnalistlər üçün gənc əkinçi layihəsi hazırlanıb. Bu layihə gənc jurnalistlərin inkişafı üçün nəzər tutulub. Hansı ki, bu Zərdabinin il dönümü ilə bağlı nəzərdə tutulubdur və paralel olaraq gənc jurnalistlərin mütəmadi olaraq ölkə ictimaiyyətində gənclər tərəfi olaraq inkişafını nəzərdə tutan bir layihədir. İrəli İctimai Birliyinin hal-hazırda ölkə üzərində ekoloji ofis standartların yaradılması istiqamətində Avropa İttifaqı və BMT-nin inkişaf proqramı ilə birgə ekoloji ofis standartlarının yaradılması prosesi davam etdirir. Gənclər və İdman Naziri Muavini İntiqam Babayev bildirib ki, Azərbaycan Gənclər Hərəkatında daha yaşlı təşkilatlarımız da var. Yəni, Gənclər Hərəkatının tarixi daha qədimdir. Diqqətə çatdırılıb ki, İrəli İctimai Birliyi qısa müddətdə ölkə daxilində Gənclər Hərəkatının sahib seçilən və cəmiyyətimizdə brend təşkilata çevrilib. Harada olmağınızdan asılı olmayaraq, irəlidə olmağınız vacibdir. Bunu isə Prezident Administrasiyasının İctimai Siyasi Məsələ Şöbəsinin Gənclər Təşkilatlarla İş Sektoru Müdiri Vüsal Quliyev diqqətə çatdırıb. Qeyd edilib ki, Azərbaycanda təqribən 300-dən çox gənclər təşkilatı fəaliyyət göstərir. İrəli bu təşkilatlar içərisində özünə məxsus yer tutub. Gənclər Fondu İnzasiyası direktoru Fərhad Hacıyev isə vurğulayıb ki, bu gün biz varlığımızla, inkişafımızla və dövlətimizlə Azərbaycanda aparılan siyasətə, qoyulan məsələlərə borcluyuq. Bu məqsədlə aparılan siyasət Ulu Öndər Heydər Əliyevin 1993-cü ildə ikinci dəfə siyasi hakimiyyətə gəldikdən sonra Azərbaycanın qorunmasına, ölkəmizin bir dövlət kimi saxlanmasına, inkişaf etməsinə və dünya arenasında öz sözünü deməsinin təməlini qoydu. Tədbir maraqlı diskussiya şəklində davam etdirilib. Ceyhun Rasimoğlu, Samir Paşayev, Səs TV.